Ukraynada həlak olan azərbaycanlıların cənazəsi vətənə yola salıb. Məlumatı Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva verib. O deyib ki, Ukraynadakı vəziyyətlə əlaqədar həlak olan 5 Azərbaycan vətəndaşının, o cümlədən Odessa'dan Moldova istiqamətində şəxsi təşəbbüsləri ilə təxliyəyə çalışan və Kuçurqan keçid məntəqəsində naməlum şəxslər tərəfindən odlu silahdan açılan atəş nəticəsində dünyasını dəyişən 1975-ci il təvəllüdlü İsmayılov Nemət, 1966-cı il təvəllüdlü İsmayılov Rəhim, 1994-cü il təvəllüdlü Əlizadə Aysər, 1997-ci il təvəllüdlü Salmanov Cəmal, eyni zamanda Xarkovda açılmış atəş nəticəsində həlak olan 1987-ci il təvəllüdlü Məmmədov Qoşqarın nəşi martın 14-də Moldovanın Kişinyeo şəhərindən xüsusi maşınlarla Rumıniyaya və Bulqarıstan ərazisindən keçməklə Türkiyəyə, oradan isə təyyarə ilə Azərbaycana yola salınıb. Nazirlik sözcüsünün verdiyi məlumata görə həlak olan vətəndaşların cəsədləri 15 mart tarixində Azərbaycan Hava Yollarının İstanbul-Bakı reisi ilə Azərbaycana gətiriləcək.